Min bir dərdin dərmanı lirik dağlarından yıxılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə arıcı coşqun ilə əlaqə saxlaya bilər. 053-381-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza xoş gəlmişsiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Biz hələ ki, Şuşa əməliyyatını ictimaiyyətə tam şəkildə çatdıra bilmirik, burada bir məxfili amili var. Bunu ASİF-ə müsahibəsində Müdafiə Naziri General Polkovnik Zakir Həsənov deyib. Nazir müsahibəsində Şuşa əməliyyatı barədə də danışıb. General Polkovnik bu əməliyyatın bəzi detallarını açıqlayıb. Şuşa əməliyyatının hazırlanmasında bir neçə məsələni xüsusi qeyd etmək istəyirəm. Əməliyyatı hazırlayandan sonra Cənab Prezidentə məruz etdik. Təbii ki, o da fikirlərini söylədi, düzəlişlər etdi. Bilin ki, düşmən biz ayrı istiqamətdən gözləyirdi. Birinci istiqamət o idi ki, onlar bizi həmin Şahdam tərəfdən gözləyirdilər. Son günə kimi orada güclü bir qrup saxlayırdılar. Onlar da sonda mühasirəyə düşdü. Döyüşlər dayanmasaydı, orada Ermənistan ordusu böyük itki verəcəkdi. İkinci ehtimalları o idi ki, onlar bizi Qırmızı Bazar istiqamətindən gözləyirdi. Orada da güclü müdafiə qurmuşdular. Ancaq bizim qəhrəman mühəndis qoşullarımız bir gecədə yol açdı. İndi zəfər yolu edici saata gedirsiniz. Bax, bu yolu bizim qəhrəmanlar bir gecədə açdılar. O yol torpaq yolu idi, yağış yağırdı, yollar palçıq idi. Yeni əməliyyatın hazırlıq ərəfəsində bizim topçular, havacılar, raketçilər həm Laçın istiqamətindən də Xankəndi istiqamətində düşmənin hərəkətinin qarşısını aldı. Düşmənə imkan vermədi ki, Şuşanın müdafiəsində iştirak etsinlər. Bu əməliyyatın növbəti mərhələsində bizim qəhrəman xüsusi təyinatlar Şuşaya daxil oldular və Şuşanı işğalçılardan azad etdilər. Xüsusi qeyd etmək istəyərdim ki, əməliyyatın hazırlandığı mühtərəm prezident qəti qadağan etdi ki, Şuşa əməliyyatında artilleriyadan istifadə edilməsin. Bir mənalı şəkildə dedi ki, bu bizim tarixi şəhərimizdir, gərək bunu nəzərə alasınız. Adi döyüşlərdə təbii ki, artilleriyadan istifadə edirdik. Şuşa döyüşlərində nə artilleriyadan, nə də təyyarələrdən istifadə etdik. Şəhərə ağır zərbələr vurmadıq. Təbii ki, bu da düzgün idi. Nəticədə bizim qəhrəman xüsusi təyinatlarımız Əlbəyaxa döyüşdə Şuşanı azad etdi. Mətbuatda yayılan məlumata görə Laçın yoluna alternativ yol çəkildikdən sonra Ermənistan hökuməti bütün əhalini Zabux kəndindən çıxaracaq və bundan sonra bu ərazilər Azərbaycanın nəzarətinə keçəcək. Burada yaşayan ermənilər isə Ermənistana köçmək istəmədiklərini, burada qalıb Azərbaycan vətəndaşları olaraq yaşamaq istədiklərini bildirirlər. Zabux kənd bələdiyyəsinin rəhbəri Andranik Çavuşan deyib ki, əhali buradan getmək istəmir. Bakının nəzarət altında yaşamaq daha yaxşıdır. Biz siyasətə başa düşmürük, televizora da baxmırıq, biz din cəmiyyətdə yaşamalıyıq. İravan hətta bizə pul təklif edir, evlərimizə qiymət deyir, amma biz kənddə qalacaq. Bəzi ekspertlərə görə ermənilər Ermənistanın və separatçıların anti-insani davranışlarından, mənasız iddialarından bizi sakit həyat yaşamaq istəyirlər. Özləri etiraf edirlər ki, bu dincliyi, yaxşı şəraiti onlara Azərbaycan dövləti verə bilər, amma erməninin səmimiyyətinə inanmaq olarmı? Üstəlik bu kənddə heç vaxt erməni yaşamayıbsa, buranın əzəli sakinlərinin qayıtması necə ola bilər? Nəzər almaq lazımdır ki, işğalın son illərində Ermənistan, Laçına və elə Zabuxa xaricdən Livan və Suriyadan ən müxtəlif səbəblərdən qaçqın düşmüş erməniləri məskunlaşdırıb. Mümkündür ki, ermənilər bu yalanı ortaya atmaqla köçürülməyə siyasi rəng vermək, biz qalmaq istəyirik, amma zorla çıxardırlar kimi uydurmalara əsas vermək istəyirlər. Qeyd edək ki, məhz bu ərəfədə xaricdən gəlmiş ermənilərin Xankəndidə festival hazırlığı haqda məlumat yayılıb. Sunrise festivalının təşkilatçısı isə Livan və Rusiyadan Qarabağa köçmüş ermənilər Şuşan, Keşişyan və Lilit Akopyan olduğu bildirilir. Onlar iyunun 24-dən iyulun 3-ünə qədər Xankəndidə sərgi, konsertlər, film nümayişləri və s. təşkil etmək fikrinə düşüblər. Üstəlik, burada erməni diasporunun nümayəndələrinin iştirak edəcəkləri də qeyd olunur. Belə vəziyyətdə meydana sual çıxır.
qalırıq deyə ermənilərə niyə inanmalıyıq? Ümumiyyətlə, inanmalıyıq mı? Politolog Murad Sədəddinov bildirir ki, əgər söhbət erməni əsilli Azərbaycan vətəndaşlarının kəndə qalıb ölkə qanunları ilə yaşamağa hazır olmalarından geçsəydi, o zaman həmin ermənilərin bu istəyi müsqət qəbul olunardı. Lakin bəllidir ki, Zabux kəndi Ermənistan tərəfindən işğal olunmazdan öncə orada erməni əhali yaşamayıb. İndi Zabuxda yaşayan ermənilər kənd işğal olunandan sonra zaman-zaman müxtəlif xarici ölkələrdən qanunsuz köçülüb oraya gətirilən ermənilərdə beynəlxalq qanunvericiliyə görə zəbt olunmuş ərazilərə başqa dövlətlərdən və regionlardan adamlar gətirib məskunlaşmaq hərbi cinayət sayılır. Azərbaycanın Qarabağ bölgəsində Rusiya sülh məramlılarının müvəqqəti xidmət apardıqları ərazilərdə yaşayan ermənilər növbəti dəfə özbaşınalığa cəhd edirlər. Sosial şəbəkənin Ermənistan segmentində yayılmış elanda Xankəndidə festival hazırlığından xəbər verilir. Sunrise festival təşkilatçılarının Livan və Rusiyadan Qarabağa köçmüş ermənilər Şuşan, Keşişyan və Lilit Yakopyan olduqları bildirilir. Onlar iyunun 24-dən iyulun 3-ünə qədər Xankəndidə sərgi, konsertlər, film nümayişləri və s. təşkil etmək fikrinə düşüblər. Üstəlik burada erməni diasporunun nümayəndələrinin iştirak edəcəkləri də qeyd olunur. Ermənilərin özbaşınalığı hələlik bir kənara qoyaq keçək bunu doğuran səbəblərə. İlk növbədə burada Rusiya sülh məramlılarının fəaliyyətindəki nöqsanları vurğulamaq lazımdır. Hər halda onlar hansı dövlətin ərazisində xidmət apardıqlarını yaxşı bilirlər. Onu da bilirlər ki, Azərbaycan ərazisində dövlətimizin icazəsi olmadan hər hansı bir tədbirin keçirilməsi heç bir prinsipə sığmır. Belə olan halda isə sülh məramlıların bu cür laqeyd davranışı növbəti dəfə onların qeyri-peşəkarlığı və yaratmaz fəaliyyəti ilə birbaşa əlaqələndirilə bilər. Xidmətlərindən analoji qaydada onlarla qalmaqla yadda qalan Rusiya sülh məramlıları missiyaları kimi özlərinin də bu ərazilərdə müvəqqət olduqlarını unutmamalıdırlar. Çünki vəzifəsi əslində sülhə töhfə vermək olan bu kontingent öz yaratmaz fəaliyyəti ilə hələ də təxribatlarından əl çəkməyən ermənilərin dəyirmanına su dökür. Ermənilər isə bu vəziyyətdən hər zaman istifadə etməyə çalışırlar. Odur ki, buradan daha bir səbəbi ortaya çıxartmış oluruq. Bu, ermənilərin arasında dinç həyatı deyil, təxribat və xaos istəyən separatçı qüvvələrin destruktiv fəaliyyətidir. Ermənilər bu cür təxribatlara yol verməklə Azərbaycan tərəfinin sinir ucları ilə oynamağa cəhd edirlər. Ümumiyyətlə, bu cür qüvvələrin fəaliyyəti bir mənalı olaraq regionda süni gərginlik yaranmasına hesablanıb. Regionun əsas hərbi siyasi gücü olan Azərbaycan isə istənilən prosesləri diqqətlə izləyir və adekvat tədbirlər görür. Yaxın keçmişdə Laçın dəhlizindən geri qaytarılan erməni maşınları kimi nümunələri xatırlatmaq kifayətdir. 44 günlük müharibədə döyüş meydanında tarixi zəfər çalan Azərbaycan dövləti post-münaqişə dövründə sülh üçün səylərini əsirgəmir. Azərbaycan şərtləri diktə edən tərəf olsa da dövlətimiz beynəlxalq hüququn prinsiplərinə daim hörmətlə yanaşır, müəyyən məsələlərdə humanizm mövqeyindən çıxış edir. Bu, həm də Azərbaycanın qlobal arenadakı etibarlı tərəfdaş imicini möhkəmləndirir. Təbii ki, hər bir proses özünə məxsus çərçivələr daxilində icra olur. Bu, o deməkdir ki, Qarabağda yaşayan ermənilərin birbaşa və ya kimlərinsə əlli təxribatı əl atmaq cəhdləri özbaşınalıq fikrinə düşmələri Bakının diqqətdən kənar qalmır. Azərbaycan istənilən məqamda ermənilərə daha bir qulaq vurması verməyə qadirdir. Üstəlik, bu zaman öz yaratmaz fəaliyyətləri ilə ermənilərə yaşıl ışıq yandıran sülh məramlılar özləri erməni maşınlarının gəldikləri istiqamətdə geri göndərməli olacaqlar. Necə deyərlər, Bakı heç öz əlini bu işə bulamadan təxribatçıları növbəti dəfə cəzalandıra bilər. Əgər ermənilər israrla harda olduqlarını, söz sahibinin kim olduğunu anlamaq istəmirlərsə, onu izah etmək, növbəti dəfə xatırlatmaq Azərbaycan üçün olduqca sadə bir prosesdir.
Yılın 26-sında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Göygöl, Kəlbəcər və Laçın rayonlarına səfər edib. Dövlət başçısı Göygöl rayonunda Doğanalı Kəlbəcər avtomobil yolunun 13-cü kilometrliyində inşa edilən iki tunelin tikintisi ilə tanış olub. Kəlbəcər rayonunda yeni tikilmiş Kəlbəcər 1 kiçik su elektrik stansiyasının və Müdafiə Nazirliyinin ən sayılı hərbi hissəsinin açılışlarında iştirak edib. Dövlət başçısına Laçın rayonunda Həkəri çay su anbarı layihəsi təqdim edilib. Prezident İlham Əliyev Laçın beynəlxalq hava limanının tikintisi ilə də tanış olub. Dövlət başçısına Kəlbəcər şəhərinin baş planı təqdim edilib. Sonra Prezident İlham Əliyev Kəlbəcər İşğal və Zəfər Muzeyləri Kompleksinin, Kəlbəcər Rəqəmsal İdarəetmə Mərkəzinin Kəlbəcər rayonunda su istehsalı zavodunun təməlini qoyub. Tikilməkdə olan Çıraq 1 kiçik su elektrik stansiyasında olub. Burada dövlətimizin başçısına hazırda rayonda 5 yerdə inşa edilən elektrik stansiyaları barədə məlumat verilib. Prezident İlham Əliyev Kəlbəcər rayonunda isti su sanatoriyasının təməlini qoyub. Sonra dövlətimizin başçısı çıxış edib.